İlçin Hanım, ben sizlere çok sağ ol deyirəm. Sözə bəndən verilişim mənim üçün mənim həyatımda çok büyük rol olub. Geniş auditoriya tanıtdırıb məni. Sizler çok sağ olun. Siz başta olmaqla sözə bəndən kollektiv ürəkdən salamlayıram. Uzun ömür, verilişimiz daim uzun ömürlü olmağını arz edirəm. Çok sağ olun bir daha.
Ne güzel bir hayat, ne güzel yaşamak, senden öğrendiğim sevgiden sonra. Ne kadar ömrüm, ne kadar sen varsan, kim seni sevmez bu yürek senden sonra. Hoşbeften diye diye önünde dayanacağım. Sevirem diye diye adını çağıracağım. Elimi yaxşı ki sevdim, yaxşı ki sən varsan, varlığım mənim əvəz olunmaz arzularım. Səninləyəm hər zaman, səninləyəm hər an, sənsən canım ən şirin duyğularım. Xoşbəxtəm deyə deyə önündə dayanacaq. Sevirəm deyə deyə adını çağıracağım. Əlimi